Rusiya ordusu Xəzər dənizinin şimalında, Başqırdıstan vilayətində İskəndər raketlərinin təlim atışlarını keçirib. Rusiya Müdafiə Nazirliyi təlim videolarını avqustun 6-sında yayıb. Təlimdə şərti düşmənə Tornado-S reaktiv yaylım atəşçiliyi sistemlərindən də atəş açılıb. Rusiyanın Cənub hərbi dairəsində genişmiqyaslı təlimlərə başlaması Ermənistan-Azərbaycan sərhədində baş verən son toqquşmalardan bir neçə gün sonra, iyulun 17-sinə təsadüf edib. O zaman Rusiya bildirmişdi ki, bunun Tovuzdakı toqquşmalarla bağlılığı yoxdur. İyunun 23-ündə isə Rusiya Ermənistan ərazisində bu ölkənin silahlı qüvvələri ilə birlikdə hərbi təlimlərə başlayıb. Bu təlimlər çərçivəsində havadan müdafiə sistemləri sınaqdan keçirilib. İyunun 29-da isə Azərbaycan və Türkiyə hərbiçiləri Naxçıvanda geniş miqyaslı təlimlərə başlayıb. Təlimlər avqustun 9-unadək davam edəcək.